Salam əziz izləyicilər, hər vaxtınız xeyir. Demək, bu dəfəki sifarişim müğənni Nərmin Kərimbəyova tərəfindən verildi Aygün Kazımovanın ad günü üçün. İstədim ki, bu hədiyənin hazırlanma hissəsini bir prosesdə sizinlə bölüşüm. Belə videoları bəyənirsinizsə, kanala abunə olmağı və video haqqında fikirlərinizi aşağıda bildirməyi unutmayın. Demək, bilirəm ki, təəssüf ki, bir kütlə var, hansı ki, o kütlə belə hədiyələrə baxanda deyirlər, burada düzəltmək nədir ki, cəmaat bunu ödəniş eləyir və yaxud da bunu düzəldirlər. Əzizlərim, təəssüf ki, burada pərdə arxası görünməyən əziyyətlər var. Bütün bu detalları xırda-xırda tapmaq, dizayn beyində fikirləşmək, hədiyə gedəcək adamın zövqünü əvvəlcədən araşdırmaq ki, bu necə bir hədiyəni bəyənə bilər. Uyğun rəng seçimini seçmək, bütün bu detalları tapmaq heç də videoda sizin üçün göründüyü qədər asan deyil. Bəlkə də sizə elə gəlir ki, götürür, ora gülü yapışdırır, bura nə yapışdırır. Amma bütün bunlar əvvəlcədən düşünülmüş bir dizayndır. Təbii ki, bu hər kəsin, mən artıq belə şeyləri təvazökarlıqdan uzaq da olsa deyirəm, təbii ki, bu hər kəsin istedadı, bacarığı deyil. Ona görə də bu işi ən azından bacaran insanlara dəstək olmaq lazımdır, nəinki köstək olmaq. Bunu da bəzi bu pərdə arxası dediyim bu əziyyətlərin fərqində olmayan insanlara çatdırıram. Çox şükürlər olsun ki, nə mənim müştərilərim arasında, nə ətrafımdakı dəyərli insanlarım arasında, nə də ki, yaxın izləyicilərim arasında bu düşüncədə insanlar yoxdur. Amma təəssüf ki, yaxınımda olmasa da uzağımda olub, amma enerjisi gəlib çatan insanlar var ki, onlar nəzər alaraq istədim ki, bu qısa haşiyənə sizinlə çıxım. Gördüyünüz kimi orada qutular var idi. Bu qutuların içərisində Nərmin xanımın aldığı özəl hədiyələr var idi və mən vaxt getməsin deyə onları əvvəlcədən pakovka etdim, paketlədim və beynimdə canlandırdığım bir dizaynla ona dizayn verməyə çalışdım. Hədiyəmiz çox bəyənildi. Hətta ay günündə də çox insanlar bəyənib. Çox yaxşı geri dönüşlər aldım. Təbii ki, bu mənim üçün çox xoş bir haldır. Və xırda bir haşiyədə çıxmaq istəyirəm. Mənim digər əsas işim də vizaj stilistliyi olduğu üçün nəzərinizə çatdırım ki, hal-hazırda saç makyajı da böyük endirimlər eləmişəm. İstədiyiniz saç dözümü və makyaj paketinə 40% endirimdən əldə edə bilərsiniz. İstifadə etdiyimiz kosmetikalar brand kosmetikalardır. Deyəcəksiniz, bəs nə belə bir endirim? Bu da təbii ki, əl işimin daha çox insanları tanıması üçün belə bir endirimi qoymuşam ki, daha çox insanların əl işimdən xəbəri olsun. Thank you.
Bu günlük videoda bu qədər. Siz videonu izleyin. Ümid edirəm ki, sizin üçün yararlı olacaq və nə kimi videolarımda çəkilməyini istəyirsinizsə aşağıda qeyd edin. Mən onları da sizin üçün çəkib paylaşaram. İzlədiyiniz üçün təşəkkür edirəm. Hələlik.